Salam əziz abituriyentlər. Bugün toplu düz xətli bərabər sürətli hərəkət 1.72-ci sualların həllinə baxacağıq. Keçək birinci sualımızdan. Deməli, cismin sürəti ilə zamanın hasili hansı fiziki kəmiyyət, cismin sürəti ilə zamanın hasili hansı fiziki kəmiyyətə uyğundur? Sürət ilə zamanın hasili deyirsə şarişlər bizə. Deməli, mən yazacağam V vur deyə. V vur T isə bizdən ötürü gedilən yol və yaxud da yer dəyişməyə bərabərdir. Doğru cavabımız C variantıdır. İkinci sualımız. Cismin digər cisimlərə nəzərən zaman keçsə vəziyyətinin dəyişməsi necə adlanır? Cisimlərin fəzada başqa cisimlərə nəzərən vəziyyətini dəyişməsinə mexaniki hərəkət deyilir. Doğru cavabımız D variantıdır. Növbəti sualımız. Üçüncü sualımız. Bərabər sürətlə hərəkət edən cismin getdiyi yolun zamandan asılı qıraq verilmişdir. Cismin sürətini tapın. Deməli, şarjda bizim sürətimizin düsturu V bərabərdir. S bölünsün T-dir. O da bərabərdir. S-imiz 10-dur, T-imiz 2-dir. Doğru cavabımız 5 metr bölünsün saniyədir. Doğru cavabımız Y variantı. Dördüncü sualımız. Bərabər sürətlə hərəkət edən cismin sürətinin zamandan asılı qrafiki verilmişdir. Cismin 20 saniyədə getdiyi yolu hesablayın. Deməli, şarjda gedilən yolumuz L bərabərdir. V vurulsun T-dir. Bizim sürətimiz 40-a bərabərdir. Zamanımız isə 20-yə bərabərdir. Ona görə doğru cavabımız olacaq 40 vurulsun 20 eləyir 800 metr. 800 metr isə bizdən ötürü 0,8 kilometrdir. Doğru cavabımız C variantıdır. Növbəti sual. Bərabər sürətli hərəkətdə yolun zamandan asılılıq qrafiki hansıdır? Bərabər sürətli hərəkətdə S bərabərdir V vur T-dir şarjlar. Yolumuz zamanla düz mütənasib asılıdır. Doğru cavabımız C variantıdır. Növbəti sualımız 6-cı sualımız. Bərabər sürətli hərəkətdə sürətin zamandan asılılıq qrafiki hansıdır? Bərabər sürətli hərəkətdə sürətimiz qiymət və istiqamətcə sabit qalır. Ona görə zamandan asılı deyil. Doğru cavabımız B variantıdır. Növbəti sualımız. Sürətin zamandan asılılıq qrafikinə görə 2 saniyədə cismin getdiyi yolu hesablayın. Yenə də gedilən yolumuz bərabər sürətli hərəkətdə V vur T-dir. Bərabər sürətli hərəkət olduğunu hardan bildik şarjlar? Sürətimizin zamandan asılılıq qrafiki sabit asılılıqdır. Sabit asılılıqsa bu bərabər sürətli hərəkətdir. Ona görə də sürətimiz 10-dur. Zamanımız isə 2-dir. Doğru cavabımız olacaq 20 metr. C variantı. Növbəti sual. Yolun zamandan asılılıq qrafikinə görə avtomobilin sürətini hesablayın. Deməli, şarjlar yenə də bərabər sürətli hərəkətdir. Çünki S-in T-dən asılı düz mütənasiblikdir və bərabərdir. S bölünsün T düsturuna əsasən 5 bölünsün 1 və yaxud da 10 bölünsün 2 düsturundan hesablaya bilərik. Doğru cavabımız 5 metr bölünsün saniyədir. Doğru cavab D variantı. Növbəti sual. Sürətin zamandan asılılıq qrafikinə görə 3 saniyədə cismin getdiyi yolu hesablayın. Yenə də şarjlar gedilən yolumuz L bərabərdir. V vur T-dir. V-miz isə 10-dur. 10 vurulsun 3. Doğru cavabımız eləyəcək 30 metr. B variantıdır. Növbəti sual. Sürətin zamandan asılılıq qrafikinə əsasən müşahidəyə başlayandan 5 saniyə sonra cismin sürətini hesablayın. Baxırıq ki, şarjlar bizim sürətimizin qiyməti 5 metr bölünsün saniyədir. Bunu bizə qrafik deyir. Və cismin sürətinin zamandan asılılığı sabit asılılıqdır. Bu o deməkdir ki, bizim sürətimiz nəyir? Sabit qalır. Qiymət və istiqamətçi sabit qalır. Yəni, sürətimiz dəyişməyəcək. 5 saniyədə keçsə sürətimiz 5 metr bölünsün saniyədir. 20 saniyədə keçsə sürətimiz 5 metr bölünsün saniyədir. Doğru cavabımız D variantıdır. 11-ci sual. Sürətin zamandan asılılıq qrafikinə əsasən müşahidəyə başlayandan 2 saniyə sonra cismin sürətini hesablayın. Yenə də cismimizin sürətinin qiyməti 2 metr bölünsün saniyədir qrafikə əsasən və qrafikimizə əsasən sürətimiz sabitdir. Yəni cisim düz xətli bərabər sürətlə hərəkət edir. Düz xətli bərabər sürətlə hərəkətdə sürətin qiymət və istiqaməti dəyişmir. Əgər sürətimiz 2-dirsə, 2 saniyə sonra da 2-dir, 5 saniyə sonra da 2 olacaq. Doğru cavabımız C variantı 2 metr bölünsün saniyə. 12-ci sual. Sürətin zamandan asılılıq qrafikinə əsasən müşahidəyə başlayandan 2 saniyə sonra cismin sürətini tapın. Yenə də
sürətimiz 15 metr bölünsün saniyədir və sürətin zamanlanması qrafiki sabit asılılıqdır. Yəni sürətimiz qiymət və istiqamətcə dəyişmir. Sürətimiz qiymət və istiqamətcə dəyişmirsə 2 saniyə sonra da cisminin sürəti 15 metr bölünsün saniyə olacaq. 13-cü sual 2400 saniyə neçə dəqiqədir? 1 saniyə 60 saniyəmiz 1 dəqiqədir. Deməli dəqiqəyə çevirməkdən ötürü 2400-ü 60-a böləcəyik. O da eləyəcək bizdən ötürü 40 dəqiqə. Doğru cavabımız Y variantı. 1,5 saat neçə dəqiqədir? 1 saatımız 60 dəqiqə olduğuna görə 1,5-i vuracağıq 60-a. O da eləyəcək 90 dəqiqə. Doğru cavabımız A variantıdır. Növbəti sual. 90 km bölünmüş saat metr bölünsün saniyə ilə əvəz edin. Deməli, şahişlər, 90 km bölünmüş saatımızı belə yazıram. 90.000 metr bölünsün 3600 saniyə. O da bərabərdir. Deməli, bizdən ötürü bu yüzləri ixtisar olunur. 9-a ixtisar olunur. 4 cavabımız qalır 25 metr bölünsün saniyə. Doğru cavabımız Y variantıdır. Şahşa, kilometr bölünmüş saatdan metr bölünsün saniyəyə keçid üçün qarşıdakı ədədi 3,6-ya bölməklə də nəticəni əldə etmək olar. Amma yalnız kilometr bölünmüş saatdan metr bölünsün saniyəyə keçid üçün. Məsələn, 54-ü 3,6-ya bölsək biz doğru cavabı alacaq. Amma ən yaxşısı elə 54.000 metri bölmək lazımdır 3600 saniyə. Bu da bizdən ötürü eləyir şarjlar 15 metr bölünsün saniyə. Doğru cavabımız olur 15 metr bölünsün saniyə. A variantı. 17-ci sual 18 kilometr bölünmüş saati metr bölünsün saniyə ilə əvəz edin. 18.000 metrimizi böləcəyik 3600 saniyəyə. Deməli, doğru cavabımız olacaq şarjlar 50 metr bölünsün saniyə. Daha doğrusu, bir dəqiqə 2,07, 36, 18, 2, burada da qaldı 15 metr bölünsün saniyə. Doğru cavabımız D variantıdır. Növbəti sual. Düz xətli bərabər sürətlə hərəkət zamanı sürət qiymət və istiqamətcə sabit qalır. Yəni, V bərabərdir konstant. Ona görə də doğru cavabımız B variantıdır. Növbəti sual. İki maddi nöqtənin koordinatı zamanında nasıl qrafiklər verilmişdir? Müşahidəyə başlayan 3-cü saniyənin sonunda maddi nöqtələr arasındakı məsafəni hesablayın. Deməli, şarjlar, X-in T-dən asılılıq qrafikində qrafiklərin görüş, kəsişmə nöqtəsi cisimlərin görüş nöqtəsidir. İndi bizim 3-cü saniyənin sonunda cisimlər görüşüb, yəni cisimlərin koordinatları bərabərdir. Koordinatları bərabər olan cisimlər arasındakı məsafə isə 0-a bərabərdir. Çünki cisimlər arasındakı məsafə L onların elə koordinatlarının fərqidir. Bu isə bərabər olduğu üçün 0 eləyəcək. Doğru cavabımız C variantıdır. 20-ci sualda eyni qayda ilə X-in T-dən asılılıq qrafikləri kəsişib, qrafiklərin kəsişmə nöqtəsi cisimlərin görüş nöqtəsi. 4-cü saniyədə gəlişiblər. Ona görə 4-cü saniyədə onların koordinatları bərabərdir. Cisimlər arasındakı məsafə isə onların koordinatları arasındakı fərqə bərabərdir. O da eləyəcək 0. Doğru cavabımız C variantıdır. Deməli, növbəti sual. Növbəti sualımız şahişlər. 21-ci sual deyir ki, iki cismin koordinatı zamandan asılı qrafik verilmişdir. Hesablanma başlanğıcından sonra hansı zaman anında və ya anlarında cisimlər görüşmüşdür? X-in T-dən, yəni koordinatın T-dən asılı qrafikini, qrafiklərin kəsişmə nöqtəsi cisimlərin görüş nöqtəsidir. Qrafikimiz kəsişib 1-ci saniyədə və qrafiklərimiz kəsişib 4-cü saniyədə. Ona görə doğru cavabımız 1 və 4-cü saniyələrində görüşüb C variantıdır. 22-ci sual. Hesablama başlanğıcından sonra hansı zaman anında və ya anlarında cisimlər görüşmüşdür? Yenə də cisimlərdə qrafiklərin kəsişmə nöqtəsi görüş nöqtəsidir 1-ci saniyə və qrafiklərimizin kəsişmə nöqtəsi 5-ci saniyəyə düşür. 1 və 5-ci saniyə anlarında cisimlər görüşüb B variantıdır doğru cavabımız. Növbəti sual. Düz xətli bərabər sürətli hərəkətdə cisimin sürətin proyeksiyasının hansı ifadə ilə təyin olunur?
Cisimimizin sürətin proyeksiyası çarşıdır Sx bölünsün t və yaxud da x minus x0 bölünsün t düsturu ilə hesablanacaq. Yəni doğru cavabımız B variantıdır. 24-cü sual. Düz xətli bərabər sürətli hərəkətdə sürət hansı ifadə ilə təyin olunur? Sürət yer dəyişmənin dəyişmə yeniliyidir. Yəni bizim sürətimiz yer dəyişmə bölünsün zamana bərabərdir. Doğru cavabımız B variantıdır. 25-ci sual. Düz xətli bərabər sürətli hərəkətdə cisimin sürətin modulu hansı ifadə ilə təyin olunur? Sürətimizin modulu isə vektor işarəsini yazmayacağı şərtlər gedilən yolun zamana nisbətidir. S bölünsün T'dir. Doğru cavabımız A variantıdır. 26-cı sual. Düz xətli bərabər sürətli hərəkətdə cismin hərəkət müddəti hansı ifadəyə təyin olunur? Bərabər sürətli hərəkətdə şarjda sürətimiz V bərabərdir. S bölünsün T'dir. Burada müddəti təyin edəcək olsaq, müddətimiz S böl V'yə bərabər olacaq. Doğru cavabımız D variantıdır. 27-ci sual. Düz xətli bərabər sürətli hərəkətdə gedilən yol hansı ifadə ilə təyin olunur? Bərabər sürətli hərəkətdə gedilən yolumuz L bərabərdir. V vur T düsturu ilə hesablanır. Doğru cavabımız B variantıdır. 28-ci sual. Düz xətli bərabər sürətli hərəkətdə yer dəyişmənin proyeksiyası hansı ifadə ilə təyin olunur? Yer dəyişməmiz Sx bərabərdir. Vx vurulsun T düsturu ilə hesablanır. Doğru cavabımız Y variantıdır. 29-cu sual. 1800 cm bölünsün dəqiqə, metr bölünsün saniyə ilə əvəz edin. Deməli, şarjda 1800 cm-imiz 18 metrdir. 1 dəqiqəmiz isə 60 saniyədir. Və buradanlar ixtisar olunacaq, qalacaq 0,3 metr bölünsün saniyə. Doğru cavabımız B variantıdır. 30-cu sual. Yer dəyişmənin düzgün tərifi hansıdır? Trayektoriyanın uzunluğuna yer dəyişmə deyilir. Xeyr. Maddi nöqtənin hərəkət zamancızlığı xəttə yer dəyişmə deyilir. Xeyr. Cismin başlanğıc vəziyyətini onun son vəziyyətlə birləşdirən düz xətt parçasına yer dəyişmə deyilir. Xeyr. Deməli, bu bizim doğru cavabımız deyil. Cismin vəziyyətinin dəyişməsinə yer dəyişmə deyil. Xeyr, cismin başlanğıc vəziyyətini onun son vəziyyətlə birləşdirən istiqamətlənmiş düz xətt parçasına yer dəyişmə deyilir. Bəli, doğru cavabımız Y variantıdır. 31-ci sual. Trayektoriya nədir? Cismin hərəkəti zamanı cızdığı xəttə trayektoriya deyilir. Deməli, cismin başlanğıc vəziyyətinin maddi nöqtənin hərəkəti zamanı cızdığı xətt. Bəli, trayektoriya adlanır. 32-ci sual. Yer dəyişmənin dəyişmə yeniliyini xarakteriz edən fiziki kəmiyyət. Deməli, şərtlər, hansı kəmiyyətin dəyişmə yeniliyi deyirsə bizə, biz həmin kəmiyyəti zamana böləcəyik. Yer dəyişmənin zamana nisbəti bizə nəyi verirdi? Sürəti verirdi. Demək ki, yer dəyişmənin dəyişmə yeniliyi sürətdir. Doğru cavabımız A variantıdır. 33-cü sual. Düz xətli bərabər sürətli hərəkətdə edən maddi nöqtənin koordinatının zamandan asılı tənliyi hansıdır? Mexanikanın əsas məsələsi və yaxud da koordinatının tənliyi x0 üstə gəlinsin vx t-dir. Yəni, mexanikanın əsas məsələsi cismin verilmiş zaman anında hansı koordinatda olduğunu tapma məsələsidir. Yəni, bu tənlikdən hesablanır. Doğru cavabımız D variantıdır. 34. Ədədi qiymətcə vahid zamanda yer dəyişməyə bərabər olan fiziki kəmiyyət necə adlanır? Vahid zamandakı yer dəyişmə. Baxın, şərtlər, vahid zamandakı yer dəyişmə. Bu isə bizə nəyə verir? Sürəti verir. Vektoru şəklində çəkirik. Doğru cavabımız olacaq sürət Y variantı. 35-ci sual. Düz xətli bərabər sürətli hərəkətdə gedilən yol ilə yer dəyişmə vektorun modulu arasında hansı münasibət doğrudur? Düz xətli bərabər sürətli hərəkətdə şarjda istiqamət dəyişmədiyi üçün elimiz S-ə bərabərdir və trayektoriyamız düz xətdə olduğuna görə. Doğru cavabımız Y variantı. Əyri xətli hərəkətdə gedilən yol isə həmişə yer dəyişmədən böyükdür. Ona görə də doğru cavabımız C variantıdır. 37-ci sual. Verilmiş hərəkət şəraitində ölçüləri nəzərə alınmayan cisim maddi nöqtə adlanır. Doğru cavabımız C variantıdır. Cismin başlanğıc vəziyyətini onun son vəziyyətlə birləşdirən istiqamətlənmiş düz xətt parçasına yer dəyişmə deyilir. D variantı doğrudur. Növbəti sual. Ədədi qiymətcə vahid zamanda gedilən yola bərabər olan fiziki kəmiyyət. Yəni, gedilən yolun zamana nisbətini istəyir. Bu isə sürətin moduludur. Doğru cavabımız sürət B variantıdır. Növbəti sual.
Düz xətt üzrə hərəkət edən cismin sürətini zamandan asılı qrafikinə əsasən 10 saniyə ərzində getdiyi yolu hesablayın. Gedilən yolumuz L bərabərdir V vurulsun T-dir. V-miz 12-dir, zamanımız 10-dur. 12 vurulsun 10 eləyəcək 120 metr. Doğru cavabımız A variantıdır. 41-ci sual. Düz xətli bərabər sürətlə hərəkət edən cismin sürət qrafikinə əsasən 6 saniyədə getdiyi yolu hesablayın. Yenə də sürətimiz 12-dir və sabitdir. Bərabər sürətlə hərəkətdir. Bərabər sürətlə hərəkətdə gedilən yolumuz V vur T-yə bərabərdir. O da 12 vurulsun 6 eləyəcək 72 metr. Doğru cavabımız Y variantıdır. 42-ci sual. Verilmiş qrafikə əsasən cismin sürətini hesablayın. Sürətimiz bu bilirik ki, bərabər sürətlə hərəkətdir. Hardan bilirik şagirdlər? Oradan bilirik ki, qrafikimiz düz xəttdir. Əgər S-in T-dən asılı qrafiki düz xəttdirsə, bu bərabər sürətlə hərəkətdir və bərabər sürətlə hərəkətdə sürətimiz S böl T-yə bərabərdir. Doğru cavabımız 2 böl 1, 4 böl 2, 6 böl 3, 8 böl 4. Hamısında 2 metr bölünsün saniyə alınır. Çünki cisim bərabər sürətlə hərəkət edir. Doğru cavabımız A variantıdır. 43-cü sual. Verilmiş qrafikə əsasən cismin sürətini hesablayın. Yenə də bu bərabər sürətlə hərəkətdir və bərabərdir S bölünsün T ifadəsini yazacağıq. O da bərabərdir 5 bölü 2, 2,5, 10 bölü 4, 2,5. Doğru cavabımız 2,5 metr bölünsün saniyədir. 44-cü sual. Düz xətli hərəkət edən cisimlərin sürətlərinin proyeksiyalarının nisbətini hesablayın. İndi burada diqqət edirik ki, şagirdlər, zamanlarımız nədir? Bərabərdir. Zaman bərabər olanda, yəni eyni zamanda V bərabərdir S bölünsün T düsturuna əsasən V ilə S düz asılırlar. Ona görə də V1x bölünsün V2x bərabər olacaq 50 bölünsün 20. Bu da eləyəcək 2,5. Doğru cavabımız Y variantıdır. 9-cu sual. Düz xətli hərəkət edən cisimlərin sürətlərinin proyeksiyalarının nisbətini hesablayın. Burada isə şagirdlər baxırıq ki, yol eynidir. Yol eyni olduğuna görə V bərabərdir S bölünsün T düsturuna əsasən V ilə T tərs asılıdır. Ona görə də V1x bölünsün V2x bərabərdir T2 bölünsün T1. O da bərabərdir. T2-miz 10-dur, T1-imiz 5-dir. Ona görə nisbət edəcək 2. Doğru cavabımız Y variantıdır. 46-cı sual. Cismin koordinatının zamandan asılı qrafikinə əsasən onun sürətinin proyeksiyasını hesablayın. Sürətimizin proyeksiyasının düsturu Vx bərabərdir. X minus x0 bölünsün T düsturuyla hesablanır. O da bərabərdir. X'imiz 20'dir. Grafikimiz başlayır x0'dan. Ona görə cavabımız olacaq. 20 çıx 5 böl 5. Bu da eləyəcək 3 metr bölünsün saniyə. Doğru cavabımız B variantıdır. Növbəti sual 47-ci sual. Cismin koordinatının zamandan asılılıq qrafikinə əsasən onun sürətinin proyeksiyasını hesablayın. Yenə də koordinat verib sürətimizin proyeksiyası x minus x0 bölünsün t-dir. O da bərabərdir 16 çıxılsın 4 bölünsün 4. O da eləyəcək 1 metr, daha doğrusu 3 metr bölünsün saniyə. Doğru cavabımız A variantı. 48-ci sual. Mexaniki hərəkət zamanı aşağıdakı kəmiyyətlərdən hansı sıfıra bərabər ola bilər? Cismin kütləsi heç vaxt sıfır olmaz şagirdlər. Sonra kinetik enerji heç vaxt sıfır olmaz. Çünki hərəkət edən cisim kinetik enerji sıfır olmur. Ondan sonra gedilən yol sıfır olmaz. Gedilən yola görə orta sürət sıfır olmaz. Çünki gedən yol heç vaxt sıfır olmur və həmişə artır. Ona görə bir dənə sıfır olacaq kəmiyyətimiz yer dəyişmədir. Çünki cisim çıxdığı nöqtəyə qayıdanda yer dəyişməmiz sıfıra bərabər olur. OX oxu üzrə hərəkət edən cisimlərin hərəkət dərinlikləri verilmişdir. Eyni zaman müddətində hansı cismin yer dəyişməsinin modulu ən böyükdür? Yer dəyişməmizin bu bərabər sürətlə hərəkətdir. Çünki T-mizin dərəcəsi 1-dir. Yer dəyişmənin düsturu V vur T-dir. Və biz x-in tənliyini kənarda yazası olsa, x-imizin tənliyi x0 üstə gəlsin vxt-dir. Yəni, t-nin qarşısındakı kəmiyyət bizdən ötürü nədir? Sürətdir. İndi biz eyni zamanda deyil, zamanımız sabitdir. Onda s, v ilə düz asılıdır. Yəni, t-nin qarşısındakı ədədin modulu böyük olanın getdiyi yolda
getdiyi yerləşməsi modulda ən böyük 3-dür. Ona görə də T-nin qarşısındakı ən böyük ədədimiz 6-dır. Doğru cavabımız Y variantıdır. Növbəti sual. OX oxu üzrə hərəkət edən cisimlərin hərəkət tənrişləri verilmişdir. Eyni zaman müddətində hansı cismin yerləşməsi modulu ən kiçikdir? Yenə də S bərabərdir V vur T-dir. Artıq T-nin qarşısındakı ən kiçik olan ədədə baxacaq. O da C variantındadır. Hərəkət tənliyi X bərabərdir 6 üstə gəlsin 3-də şəklində verilmiş maddi nöqtənin 4 saniyədə yerləşməsini hesablayın. Deməli, şagirdlər, bizim burada 4 saniyənin yerinə yazıb X-i tapa bilərik. 6 üstə gəlsin 3 vurulsun 4. Eləyər neçə? 18. Bizim yer dəyişməmiz nəyə bərabərdir? X minus X 0. O da bərabərdir. X-imizi 18 tapdıq. X 0-mız isə 6-dır. Çıxılsın 6, eləyir 12 metr. Və yaxud da birbaşa S bərabərdir VT-ni burada nəzərə alardıq. Onda S bərabərdir 3 vurulsun 4, eləyərdi 12 metr. Yəni bu cür də yaza bilərsiniz, bu cür də yaza bilərsiniz. Növbəti sual. Hərəkət tənliyi X bərabərdir 20 üstə gəlsin 6 T şəklində verilmiş maddi nöqtənin 2 saniyədə yerləşməsini hesablayın. Yenə də eyni şəkildə deyirəm. Şarjlar yerləşmə birbaşa VT-də yaza bilərəm, yəni 6 T yaza bilərəm. 6 vurulsun 2, eləyər 12 metr. Və yaxud da əvvəlcə X-i taparam. 20 üstə gəlilsin, 6 vurulsun 2, bu eləcə 32 və SX-imiz də bərabərdir X minus X0. O da bərabərdir, X-imiz 32-dir, X0-imiz isə 20-dir. Yenə də cavabımız 12 metridir. Doğru cavab D variantıdır. Növbəti sual. Hərəkət dənliyi X bərabərdir 8 üstə gəlilsin, 4 T şəkilində verilmiş maddi nöqtənin 5 saniyədə yer dəyişməsini hesablayın. Yenə də V bərabərdir 4T-də nəzər, daha doğrusu S bərabərdir 4T-də nəzər alacağım. Üzr istəyirəm, V yazdım. S bərabərdir 4T-də nəzər alacağıq. Bunu 4 vurulsun 5 eləyəcək 20 metr. Doğru cavabımız B variantıdır. Düzxətli bərabər sürətlə hərəkət edən müxtəlif cisimlərin sürətlərinin zamanda hansı qrafik verilmişdir? Eyni zaman müddətində hansı cisim getdiyi yol ən kiçikdir? Gedilən yol L bərabərdir V vur T-dir. Zamanı dəyişmirəmsə, sürəti böyük olanın getdiyi yol böyükdür. Burada da sürət böyük olan bir dənə 5-dir. Doğru cavabımız olacaq. Daha doğrusu bizdən üzr istəmiş arkadaşlar, ən kiçiyini istəyir. Ona görə də ən kiçiyimiz hansıdır? 1-dir. Ona görə doğru cavabımız 1 olacaq, B variantıdır. Növbəti sual. Düzxətli bərabər sürətlə hərəkət edən müxtəlif cisimlərin sürətlərinin zamanda hansı qrafiklər verilmişdir? Eyni zaman müddətində hansı cisimin getdiyi yol ən böyükdür? İndi isə gedilən yolun ən böyüyünü istəyir. L bərabərdir V vur T. Burada isə V-miz ən böyük olmalıdır. Yəni V maksimum, L maksimum. O da gəlir bir nöqtəsinə düşür. Doğru cavabımız 1-dir, C variantıdır. 56-cı sual. Sürətin zamandan asılılıq qrafiki verilmişdir. Cisimin 30 saniyə ərzi 30 saniyə müddətinə getdiyi yol 10 saniyə müddətinə getdiyi yoldan nə qədər çoxdur? Bu avtomatik şarjda biz bilirik ki, bərabər sürətlə hərəkətdir. Bərabər sürətlə hərəkətdə S bərabərdir V vur T düsturuna əsasən S-dən T düz asılıdır. Ona görə də S1 bölünsün S2 bərabərdir T1 bölünsün T2 yaza bilərik. Bərabərdir. Deməli, bizim T1-imiz 30 saniyədir, T2-imiz isə 10 saniyədir. Doğru cavabımız olacaq 3. Yəni, bizdən burada nə qədər istəyirmiş şarjlar? Bir dənə nə qədərə baxaq. Nə qədər deyilsə, 30 saniyədə 4 metrlə gedirsə, L1 bərabərdir. 120 metr yazıram. L2 də bərabərdir, V vur T düsturuna əsasən 40 metr yazıram. Onda bizdən L1 çıx, L2-ni istəyir. O da 120 çıxılsın, 40 eləyəcək 80 metr. Doğru cavabımız A variantıdır. Əgər bizdən neçə dəfəni soruşsaydı, onda mən bayaq yazdığımı yaza bilərdik. Doğru cavabımız olacaq 80 metr. Çünki məndən qədəri soruşur. 57-ci sual. Sürətin zamandan asılılıq qrafiki verilmişdir. Cisimin 20 saniyə müddətinə getdiyi yol 10 saniyə müddətinə getdiyi yoldan nə qədər çoxdur? Yenə də eyni şəkildədir. L1-i tapacağım. V1 V vurulsun T1, yəni 4 vurulsun 20. Eləyəcək 80 metr.
El ikimiz isə bərabərdir. 4 vurulsun 10 eləyəcək 40 metr. Bu zaman cisimlər getdikləri yolların fərqi el 1 çıxılsın el 2 o da 40 metr edir. Doğru cavabımız B variantıdır. Növbəti sual. OX oxu boyunca düz xətli hərəkət edən cismin koordinatın zamandan asılılıq qrafiki verilmişdir. Bu cismin 6 saniyə ərzində getdiyi yol hesablayın. İndi baxın şərhdə. Bax yol burdadır, zaman isə burdadır. Demək ki, bizim yolumuzu buradan axtaracağıq. İndi 6 saniyə ərzində əvvəlcə bu cisim 10 metr qalxıb, tezdən isə 10 metr geri gəlib. Demək ki, bu cismin getdiyi yol 10 üstə gəlinsin 10 olur. Yəni 20 metr olur. Yer dəyişməni soruşsa cisim çıxdığı nöqtəyə qayıtdığı üçün yer dəyişməsi 0-a bərabər olardı. 59-cu sual. Yenə eyni şəkildədir. Bu cisim 6 saniyəsində getdiyi yolu hesablayın. Baxın şarjda əvvəlcə cisim 20 metr düşüb, təzədən 20 metr geri qayıdıb. Ona görə onun getdiyi yol 2 dənə 20-nin cəmidir. Eləyir 40 metr. Amma yer dəyişməni yenə soruşsaydı 0 yazardıq. Doğru cavabımız C variantıdır. 40 metrdir. Növbəti sual. Cismin sürətinin proyeksiyasının zamandan asılı qrafiki verilmişdir. Bu cismin koordinatının zamandan asılı qrafiki hansıdır? Deməli, şahıcda sürətimizin proyeksiyası müsbətdir və sürətimiz sabitdir. Sürətimiz sabitsə, XT-dən xətti asılı olmalıdır. Avtomatik bizim C və A variantlarımızı itir və B variantımız itir. Qalır sadəcə D ilə Y. Burada isə sürətimiz müsbətdir. Sürətimiz müsbət olanda hərəkət X ox istiqamətində olur. Ona görə doğru cavabımız D variantıdır. Növbəti sual. İki cismin hərəkət tənliyi x1 bərabərdir 2t. X2 5 çıxılsın 2t, x2 bərabərdir 2t çıxılsın 5 şəklində verilmişdir. Onlar nə qədər vaxtdan sonra görüşər? Cisimlərin görüşmə şərti var. Şərtlər görüşməsi üçün onların koordinatları bərabər olmalıdır. Demək ki, mən koordinatları bərabər eləyəcəm. 5 çıxılsın 2t bərabər eləyəcəm 2t çıxılsın 5-ə. Buradan 4t bərabərdir 10-dur. T də bərabərdir 2,5 saniyədir. Demək ki, bu cisimlər 2,5 saniyə sonra görüşüb, doğru cavabımız A variantıdır. Növbəti sual. İki cismin hərəkət tənliyi bir şəkildə verilmişdir. Onlar nə qədər vaxtdan sonra görüşmüşdür. Yenə də x1 ilə x2-ni bərabərləşdiririk şərtlər. Yəni 5 çıxılsın 3t-ni bərabər eləm 4t çıxılsın 9-a. Burada 7t bərabər olur 14-ə. T-miz də bərabər olur 2 saniyəyə. Doğru cavabımız C variantıdır. 63-cü sual. Modulca eyni sürətlə. Yəni şarjda sürətimizi sabit verdi. Sürətimizi sabit verəndə S-imiz bərabərdir V vurulsun T düzsün hissəsi ST ilə düz mütənasib asılı olur. Deyir ki, modulca eyni sürətlə hərəkət edən iki cisimdən biri A nöqtəsindən B nöqtəsinə yarım çevrə boyunca yəni birinci cisimimiz yarım çevrə boyunca gəlib, ikinci cisimimiz isə düz xətt boyunca hərəkət edib. Müddətlərin nisbətini hesablayın. Deməli, xətti sürətin düsturu V bərabərdir L bölü T-dir şarjlar. Buradan L təyin edəcək olsaq V vur T. Yəni L ilə T düz mütənasib asılı olur. Ona görə də T1 bölünsün T2 bərabər olur L1 bölünsün L2. L1-imiz PR-dir. L2-imiz isə 2R-dir. Ona görə doğru cavabımız olacaq pi bölü 2 B variantı. 64-cü sual. Burada isə eyni vaxtda deyir şarjlar. Eyni vaxtda deyirsə yenə də S bərabərdir. Yazaq V bərabərdir yazmayayım. S bərabərdir. V vur T düsturun əsasən S-imiz indi isə V ilə düz mütənasib asılıdır. Yəni, V1 bölünsün V2 bərabərdir S1 bölünsün S2. S1-imiz yenə yarım çevrə boyuncadır. Pi bölünsün PR-dir. S-imiz isə, yer dəyişməmiz isə diametrdir. Diametrimiz isə 2R-dir. O da bərabərdir. Eləyəcək pi böl 2. Doğru cavabımız B variantıdır. Növbəti sual. Cisim ABCD trayektoriyası üzrə hərəkət edir. Cisimin getdiyi yol yer dəyişməsindən neçə dəfə çoxdur? Deməli, şahidlər, mən gedilən yolumu tapacam əvvəlcə. Gedilən yolumuz 5 metr üstə gəl, 6 metr üstə gəl, 3 metr. Yəni, gedilən yolumuz 14 metrdir.
Yer dəyişmə isə cisimin başlanğıcı ilə sonu birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. Mən bunu belə çəkin düz bucaqlıya tamamlayıram. Şarjlar. Şey düz bucaqlıya tamamlayırıq. Və baxırıq şarjda. Bura 6 metrdir düz bucaqın qarşı tərəfindən. Bura 5-dir, onda burada 5-dir. Onda böyük üç bucaq ki var burada şarjlar. Böyük üç bucaq. Bizim yer dəyişməmiz böyük üç bucağın hipotenuzudur. Böyük bucağın katetlerinden biri 6'dır, biri ise 8'dir. 5 burada, 3 burada. Ona göre de bizim yer değişmemiz kök altında 6'nın kvadratı üstüne gelirse 8'in kvadratıdır. Bu da 150 ile oradan da kök 10 çıxır. Demek ki yer değişmeyi de tapdıq 10. Bizden istiyor L böl S. O da beraberdir. 14 bölünsün 10 eləyəcək. 1 tam 10'da 4. Doğru cevabımız C var. 66-cı sual. Eylervin diagramında uyğun bəndləri müəyyən edin. Vektorial fiziki kəmiyyətdir. Bu yer dəyişməyə aiddir. Vahidi BS-də əsas vahiddir. Hər ikisinə aiddir. Skalar kəmiyyətdir. Aiddir yola. Hərəkət trayektoriyasının uzunluğudur. 4 yolundur. Sonra hərəkət trayektoriyasının başlanğıcı və son nöqtələrini birləşdirən istiqamətlənmiş parçası da 6 doğrudur. Doğru cavabımız olacaq. Daha doğrusu bura 4'dür, bura 2'ni bura niye yazdıq? Bir dəqiqə şarjda buradan bir dənə də gedək buranı. Burada 2'ləri 2 dəfə niye yazdım? Deməli, vektorial fiziki kəmiyyətdir, yer dəyişmədir. Vahidi BS-də əsas vahiddir, hər ikisinə aiddir. Skalar kəmiyyətdir, 3 yola aiddir. Hərəkət trayektoriyası uzunluğudur, 4 yola aiddir. Deməli, hərəkət trayektoriyasının başlanğıcı son vəziyyətini birləşdirən parçadır. 1 bura aiddir. 6 bura aiddir. Deməli, doğru cavabımız 3, 4, 2, 1, 6. Hərəkət zamanı 0-a bərabər olanı oxumadım. 5 də bura aiddir. Doğru cavabımız olur. D variantı. Üzürlü sayın. Diqqətsizliyə elədim. Tamam. Keçdik növbəti sualımıza. A nöqtəsindən B nöqtəsindən moluca bərabər sürətlə hərəkət edən cismin trayektoriyası göstərilmişdir. Hansı qrafik bu cismin sürətinin OY-OX üzrə proyeksiyasının zamandan asılılığını ifadə edir? Deməli, şarjda vektor oxa perpendikular olanda vektorun həmin ox üzərindəki proyeksiyası sıfıra bərabərdir. Mən bura bir dənə C nöqtəsi yazıram. Artıq bizim AC parçamız Y-oxuna perpendikulyardır. Demək ki, AC hissəsində bizim VY-imiz sıfıra bərabər olacaq. Çünki bizim SY-imiz sıfırdır. Amma C-dən B-yə gələndə isə cisim Y-oxunun əksinə hərəkət edəcək. Ona görə də bizim VY-imiz sıfırdan fərqlidir və hətta sıfırdan kiçikdir. Ona görə də bizim sürətimizin Y-ox üzərindəki proyeksiyasının zamandan asılı qrafiki ilk öncə sıfırdır. Növbətində isə əks istiqamətdə olduğuna görə proyeksiyası mənfidir. Yəni biz cavabların içərisində əvvəlcə sıfır, sonra mənfi olan Y variantı olan doğru cavabı seçəcəyik. Növbəti sualımız 68. Cisimin koordinatının zamandan asılılıq qrafiki verilmişdir. Qrafikin göstərilən hissələrin sürətlər arasında hansı münasibət doğrudur? Şarjda bax x 0-0-dan fərqli x 0-0-a bərabər olanda x-in teydən asılılıq qrafiki düz xətti idi. Buradakı alfa bucağının tangensi, yəni qarşıdakı katet x-dir, bitişik katet t-dir. Sürətimiz x böl t-yə bərabərdir. X böl t isə bizdən ötürü tangens alfadır. Tangens alfa isə bucaq böyük olanda böyük, kiçik olanda kiçikdir. Ən kiçik bucaq 1-indir, sonra 2-indir, ən böyük bucaq isə 3-ündür. Ona görə də bizim sürətimiz V3 böyükdür V2, o da böyükdür V1-dir. Doğru cavabımız Y variantıdır. 69 nömrəli məsələmizdə eyni qaydanın həll olunacaq şarjlar. V-miz tangens alfaya bərabərdir. Ən böyük bucaq 1-ə aiddir. Ona görə 1, 2-dən, 2-də, 3-dən böyükdür. Doğru cavabımız A variantıdır. Növbəti sual. Cisim ABCD trayektoriyası üzrə hərəkət edərək A nöqtəsindən D nöqtəsinə gəlir. Başlanğıc A-dır, sonu isə D-dir. Onun getdiyi yol yer dəyişməsinin neçə dəfə çoxdur? Yəni, gedilən yolun yer dəyişməyə nisbətini istəyir. İndi gəlin, gedilən yola baxaq. Bərabərdir. Gedilən yolumuz A, üstə gəl A, daha doğrusu A, üstə gəl A, üstə gəl A. 3 dənə A. Yəni A-dan B-yə, B-dən S-yə, S-dən D-yə. Demək ki, getdiyimiz yol 3 at. Amma yer dəyişməmiz A-dan D-yə qədər olan məsafədir. Yəni bu məsafədir.
Yer dəyişməmiz isə A'dır. Doğru cavabımız olacaq 3. 71-ci sual. Yenə də başlanğıc A'dır, son D'dir. Deməli, A'dan B'yə gəlmişəm. 2 üstə gəl A, üstə gəl 2 A. Bizim getdiyimiz yol olub 5 A. Yer dəyişməmiz isə başlanğıcın sonu birləşdirən parçadır. Bu parçadır. Ona görə yer dəyişməmiz də bərabərdir A'ya. 5 A bölünsün A eləyəcək 5. Doğru cavabımız 5'dir. 72-ci sual. Düz xətli hərəkətdə cismin koordinatının zamandan asılılığına asılılıq qrafiki verilmişdir. Müşahidəyə başlayandan 3 saniyə ərzində gedilən yolun yer dəyişmə modulunun neçə metr çox olduğunu hesablayın. Yəni bizdən yol çıxılsın yer dəyişməni istəyir. Baxın şərhdə bu qrafikin əyriliyinə görə mən x oxun üzərində hərəkətə başlayacağım. Demək ki hərəkətimiz hardan başlayıb 6-dan. 6-dan hara gəlmişik 1-ə. Demək ki 6 ilə 1-in arasındakı məsafəmiz 5 metrdir. Yəni bizim getdiyimiz yol 5 üstə gəlinsin, təzədən geri qayıtmışam. Yəni qayıtmışam 3-ə. 2 addım geri qayıtmışam 2. Cavabımız eləyib 7 metr. İndi gəlin yer dəyişməyə baxaq. Yer dəyişmə isə başlanğıcdan son arasındakı parçadır. Yəni 6 çıxılsın 3 yazacağam modul olaraq bu edəcək 3. İndi yol yer dəyişmədən nə qədər çoxdur? L çıx S bərabərdir 4 metr. Doğru cavabımız 4 metrdir. Növbəti sualımız, sonuncu sualımızdır şagirdlər. Düz xətli hərəkətdə cismin koordinatı zamandan asılı qrafiki verilmişdir. Müşahidəyə başlayandan 4 saniyə ərzində gedilən yolun yer dəyişmənin modulundan neçə metr çox olduğunu hesablayın. Deməli, cismin hərəkət trayektoriyası 4-də başlayıb, gəlib 1-ə. 4-dən 1-ə qədər şagirdlər bizim getdiyimiz yol olub 3 metr. Sonra isə 1-dən cisim qayıdıb 6-ya. 1-dən 6-ya qədər olan məsafə isə 5 metrdir. Demək ki, cismin getdiyi yol nə qədərdir? 8 metr. İndi gəlin yer dəyişməyə baxaq. Yer dəyişmə isə başlanğıcdan sonra birləşdirən parçadır. Yəni 6 ilə 4-ün arasındakı parçadır. Eləcək 2 metr. L çıx S istəyir bizdən. 8 çıxılsın 2 eləyəcək 6. Deməli 6 metr yol yer dəyişmədən çox imiş. Bərabər sürətli hərəkətimizi burada sonlandırıram şagirdlər. Kanalımıza abunə olmağı unutmayın. Digər dostlarınıza da, tanışlarınıza da məsləhət görün. Onlar da bu suallardan faydalansınlar, yararlansınlar. Artıq dərslərimizin davamı gəlir şagirdlər. Bütün toplu güvən bütün suallarımızın həllini qoyacaq. Suallarımızın həllindən sonra da mövzu-mövzu izahlarımızın formalarına baxacaq və izahlarımızı yerləşdirəcəyik YouTube-da. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun.